Ermənistanda iki nazir müavini işdən azad edilib. Ölkənin baş naziri Nikol Paşinyanın sərəncamı ilə Fövqəladə Hallar Nazirinin iki müavini, Artyush Grigoryan və Ara Nazaryan istifaya göndəriliblər. Bu barədə Ermənistan hökumətinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, Fövqəladə Hallar Nazirliyinin baş katibi Lilit Mirzaxanyan da işdən azad edilib. Qeyd edək ki, Ermənistan prezidenti Vaqın Xaçatryanın sərəncamı ilə Fövqəladə Hallar Naziri Armen Pambukçyan da bir neçə gün əvvəl istifaya göndərilib. Hökumətin tərkibində struktur dəyişikliyi ilə əlaqədar Fövqəladə Hallar Nazirliyinin fəaliyyəti İyunun 30-undan dayandırılacaq.